hatıra defterim durur karşımda. Dolanır bir ölmez sevda başımda. Yaman cennet Karabağ'da cavan yaşımda ya, bağlama bağlama bağlam. Cennet Karabağ'da cavan yaşımda bir güzel sevdim yadıma düştü. Doymak olmayırdı gül yalağınla, bağlama bağlama bağlam. Doymak olmayırdı gül yalağınla, yenice gül dermişti aşkın bağına. Bir gün evlerinin lah kabağından hislenip geçtiğim yadıma düştü. Doymak olmayırdı şirin dilinden, rengi seçilmirdi bahar gülünden. İshaklarla onun elinden su alıp içtim yadıma düştü. Yayda lezzeti var güzel yaylağın, yayda lezzeti var güzel yaylağın. Sürüler meleşer düşende sağın, çobanlar serdi sar kaymağın. Bay balam bay balam ey. Çobanlar serdi sar kaymağın, altının haması yadıma düştü. Gel anam kurbanım. Su dərildir keçilməz, bulanıqdır içilməz. Su dərildir keçilməz, bulanıqdır içilməz. Mənə deyən yardan keç, yar şirindir keçilməz. Mənə deyən yardan keç, yar şirindir keçilməz. Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar, əziz musiqi sevərlər. Türk xalqlarının ortaq dəyərləri təkcə tarixdə, düşüncələrdə, abidələrdə, adət-ənənələrdə deyil, həm də musiqidə yaşayır, mahnılarda, muğamlarda yaşayır. Bugünkü verilişimizdə biz Kərkük mədəniyyət abidələri haqqında, xüsusən də Kərkük musiqisi, Kərkük mahnıları haqqında danışacağıq. Nədənsə Kərkükdən danışanda bizim dəyərli professorumuz Qəzənfər Paşayevin Kərküklə bağlı yazdığı kitablar yadıma düşür və Qəzənfər müəllim hər zaman çıxışlarında deyir ki, İraq bizə İraq deyil. Görəsən İraqı bizə İraq etməyən
tarixin hansı dönəmləridir və Kərkük bu dönəmin içində hansı yeri tutur? Bugün təkcə Kərkük üçün, Azərbaycan üçün yox, bütün Türk dünyası üçün dəyərli olan bir qonağımız var. Mən böyük bir məmnuniyyətlə, hörmət və ehtiram hissi ilə qonağımızı sizə təqdim etmək istəyirəm. Qonağımız Kərkük Mədəniyyət Mərkəzinin sədri, Kərkük ədəbiyyatı, Kərkük mədəniyyəti, bütövlükdə Türk mədəniyyətinin tədqiqatçısı Şəmsəddin Küzəçidir. Şəmsəddin bəy, xoş gəlmişsiniz. Xoş buldunuz, çox sağ olun, təşəkkür edirəm. Bizim xanəndəmiz Rəvan Qaçayev, tamaşaçılarımız da, siz də onu Muğam müsabiqəsindən çox yaxşı tanıyırsınız. Muğam müsabiqəsinin qaliblərindən biridir, xanəndəmizdir. Az öncə gözəl bir mahnı səsləndirdi. O yana döndər məni, bu yana döndər məni. Mən elə bilirdim ki, bu Təbriz mahnısıdır. Çünki bu mahnını həm də Təbrizdən Azərbaycana gələn, yəni Arazın o tayından bu tayına gələn ifaçıların təqdimatında eşitmişəm. Amma heç demə bu mahnı Kərkük mahnısıymış. Evet, bu məni 1960'larda Kərkükdə Əbdülvahid Cüzəçi tərəfindən taş piləklərə qeyd edildi. O taş piləklərin vasitəsilə işte Iraqdan İran sınır olduğu için o tərəfə də yetmişdir, Təbrizə də yetişmişdir. Ancaq bu məninin Azərbaycanda ilk öncə zann edirsəm Zakir Aliyev ustadımız oxumuşdu onu. Bir gün onun tələbəsi olan Ravan qardaşım da güzel bir şəkildə ifa etdi özünü. Yəni Azərbaycanla Kərkük arasında ədəbi, mədəni, incə sənət əlaqələri 1959'a dayanır. 59'da Resul Rıza rahmet eylesin, Bahtiyar Vahabzade ve Kasım Kasımzade Kərküyə ziyaret edirlər. Ata Təzibaşı ile görüşürler. Bizim milli tədqiqatçımız, folklor şinasımız. Ve oradan 3 kitap alırlar özünden. Kərkük xoriyatları, yani Kərkük bayatları. Azerbaycan'a dönerken Nazım Hikmet de karşılanıyorlar. Gösterirler özünden. Deyirler bu Kərkük bayatlarıdır. Kərkükdə yaşayanlar Türkmenler bizim öz soyumuzdandır, öz kökümüzdəndir. Xoriyatları xoriyatımızdır, maniləri manilərimizdir, dilləri aynı dilimizdir. Ha, bu da nəyə dayanır? 54 Hicri 674 miladi sənəsində Orta Asiyadan Azərbaycandan Basraya, Irakın güneyinə 2000 savaşçı, oxçu, Muaviyanın ordunda yer alıblar. Savaş için getmişler. Getmek o getmek kalıbdır. Irak'ta o şekil yerleşmişler. Ve yanlarında elbette ki dillerini aparmışlar. Edebiyetlerini aparmışlar. Medeniyetlerini aparmışlar. Folklorlarını, örf adetlerini. Ve bu şekilde Irak'ta Türk varlığı ilk başlama tarihi 54 Hicri 674. Azerbaycan'dan Irak'ı ne birbirine yakınlaştırıbdı? İşte o 2000 denenin kültürü, medeniyeti, ince sanatı bugüne kadar Azerbaycan'la Irak Türkmenleri arasında en önemli bağdır. Ben. Çünkü bizim konuşma dilimiz Azerbaycan lehçesidir, şivasidir. Ama yazılı dilimiz son 400 yıl Osmanlı idare ettiği için bizim ister istemez İstanbul Türkçesidir. Şəmsəddin bəy, mən də İraqda olmuşam və ora getməmişdən öncə xüsusilə Kərkükün adət ənənəsi ilə bağlı, mərasim folkloru ilə bağlı, ailə dəyərləri haqqında kiçik bir araşdırma etmişdim özüm üçün. Qarşıma çox maraqlı faktlar çıxdı. Məsələn, Kərkükdə Qarabağlar məhəlləsi var. Yəni, Kərkükdə Qarabağlıların olması. Bunun eyni zamanda mahnılara, xoriyatlara, bayatılara da təsir göstərməsi. Məsələn, Kərkükdə elə bayatılar var ki, orada Qarabağ kəlməsi işlədilir. Qarabağın ayrı-ayrı bölgələrinin adı çəkilir. Bizim Kərkükdə musiqi məqamlar arasında Qarabağ məqamı vardır. Hətta? Hə, 1800-lərin sonunda Kərküklü sənatçı Rəşid Küləraza, biz ona Rəşə Küləraza deyirik, əsir düşürür Birinci Dünya Müharibəsində və bunu aparlar Qarabağda zindana atırlar. Qarabağda zindandaykən bir Azərbaycanlı ilə tanışır gənc oğlandan. O sürəkli zindanda Qarabağ şikəstəsini oxuru, manilərin oxu, xoriyatını oxuru. Bu bizim
Reşit Çülerazada ondan bir şeyler öğrenir. Daha sonra işte dönür memleketine ve Kerçüş'te bu makamı başlar okumağa. İndi Kerçüş'te Karabağlı makamı Reşit Çülerazanın adına kalıptı. Kerçüş musikisi de bir 10 tane temel makam var. Birçoğu icra edilmez, ifa edilmez. Bizde Bayat makamı en yaygın olan, Hicaz makamıdır, Seygah'dır, Mansur'udur, Divan'dır, Behrezavi'dir. Yani bu makamlar çoktur bizde. Saba makamıdır, Seygah makamıdır, Çargah makamıdır. Ancak bunlardan da her birinden horiyat usulları çıkar. Kerçüş'te horiyat, Azerbaycan'da bayatı. Bizde çok malumdur ki Kerçüş horiyatları Irak Türkmen edebiyatında 7 heceli, 4 misrali bir halk şiiri türüdür. 7'den 70'e nenesi o uşaqları horiyat tanıyatırdılar. Leyla balam yatasa, Gonca güle batasa. Böyle başlarlar giderler. Ve bizim bayatılar da makamlara yansıyıptı. Mesela bayat makamından yolcu horiyatı çıkar. Deli Hasan'ın horiyatı çıkar. Bunlar horiyat usullarıdır, bayatı usullarıdır. Dünyanın hiçbir yerinde bu makamlar horiyat usulları yoktu. Beş Kerçüş'te var. Şimdi radyo televizyonlarda gazel, horiyat, meyan, beste, beste dediğimiz mani. O şekilde olmuyor. Radyo televizyonlarda hemen çıkıp o yana döndürmeni diyelim. Bu yana döndürmeni de başka bir maniyle başlar. Ama bizim özel oturumlarımızda, aha, özel eğlencelerde, özel münasebetlerde üç sanatçı gelmişse, 4-5 musiki ise de her biri bir makam okuyacaktı. Makamdan sonra bir horiyat, iki horiyat okuyacaktı. Horiyattan sonra meyan diye bir şey var. Horiyatın bağlayıcı bir usuludur. Horiyattan sonra girdi besteye, maniye. Mesela oyuna döndürmeli bizde hemen yoktu baştan gitsinler özel oturumlarda. Bir gazel okur. Mesela gazel diyelim ki sanatçıya dedi ne okusan o diyor ben bayat makamı. Hemen taksimini aldı. Bayata girmeden önce bir taksim alır. Sözsüz musiki gider. Onu biz taksim diyoruz. Ondan sonra bayata girer. Girdiği zaman teslim edilir özel sanatçıya. Sanatçı bir gazel okur. Mesela bizde gazeller özel yazılır. Ama eski gazellerden Fuzuli'nin mesela yani bayat makamında beni candan usandırdı, cefadan yar usanmaz mı? Bittikten sonra bir horiyat bağlanır. Mesela Gülenaz, Bülbül Eyler Gülenaz. Endim dost baksasına ağlayan çok Gülenaz. Bak orada gazel Fuzuli'nin şiiridir. Divan tarzında yazılıp. Şemsettin Bey, sizin təxminən 50'den çok kitabınız var. 79 oldu. 79 kitabınız bu var. Bu Azerbaycan'da çıktı. Bununla 80 oldu. Bunu daha hesaba katmamışam. Aha, o Ata Tərzi Başı hakkında. Ata Tərzi Başı'nın hayatıdır ve eserleridir. Biz Ata Tərzi Başı hakkında da danışacağız. Ama söhbətimizin bu yerinde mən istəyirəm ki, musiqiçilərimizə söz verək. Çünkü bilirəm ki, onların da bugün oxuduqları mahnıların her birinde Kərkük ab havası var. Kərküklə bağlı keçirilən tədbirlərdə biz rəvanı tez-tez görürük. Eləcə də bizim çox dəyərli tarzənimiz Vüsal Qasımov, kamançı ifaçısı Mahir Quliyevi tez-tez görürük. Vüsal müəllim həm də Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin müəllimidir. Daima öz tələbələrinə də belə fərqli yanaşmalarıyla seçilir. Təkcə Azərbaycan muğamları deyil, ümumilikdə bütün Türk dünyasının, Şərq dünyasının muğamlarını öyrədir tələbələrinə. Ona görə ona dərin təşəkkürümüzü bildiririk. Və elə bu verilişə gəlməmişdən öncə də Vüsal müəllim rəvanla xeyli məşq eləyiblər ki, Kərkük ab havalı ifaları, təsnifləri, muğamları, makamları, mahnıları, maniləri bizə çatdırsın. Elə deyil rəvan. Bəli, xoş gördük Pərvanə xanım və Şəmsəddin müəllim. Həqiqətən mənə çox xoşdur ki, bugün Kərkük musiqilərini təqdim edirəm və neçə illərdir mən bu sənətlə məşğul olduğum vaxtlardan Kərkük tədbirləri keçirilir, yəni biz də ora dəvət edirlər, sağ olsunlar. Biz də sevə-sevə iştirak edirik. Elə bu yaxında Şəmsəddin müəllimlə ilə konservatoriyada bir gözəl tədbir oldu. Orada da iştirak elədik və mən və təbii ki dostlarımla. Mənə çox xoşdur ki, bugün də gəlmişəm. Çox sağ olun dəvətinizə görə. Bu gözəl musiqiləri ərmağan edirik. Bir mahnı var, məşhur Kərkük mahnısıdır. Ninnə yarım. Bəli, bəli, var. İndi Şəmsəddin bəy dedi ki, bizdə birbaşa mahnıya keçmirlər də. Əvvəldə biraz Kür məqamıdır. Onu ifa eləyək. Sonra keçək Ninnə yarıma, bəli. Amma bu ifadan sonra biz Ninnə yarım haqqında danışacağıq. Tamam.
nigarım can gedir. Ey nigarım can gedib zülfünlə bir can olmuşam. Ey nigarım can gedib zülfünlə bir can olmuşam. Görməyib zülfündə bir ağ gün pərişan olmuşam. Ayrılıq cövrüm Ayrılıq cövrüm Vüsal zövqündən üstün bilmişəm Dost olub düşmanıma Dostumla düşman olmuşam Abalan ay can bey Hicran da yok Can da yok Canan da yok Vəslət də yok Hicran da yok Mən yok olmaqdan qaçıb Yokluq üçün ünvan olmuş hayam Mən də dünya görmüşəm Azdırma ey dünya məni Görmüşəm, azdırma ey dünya məni Çox müsibətlər görəndən sonra insan olmuşam Hey bəla keşlər süzə həm dərd olan Arif mənə Eyləmək üçün mən qəzəl xan olmuşam Əzim üzən günü Asta baya süzən günü Fələyin evi yıxılsın Əlmi yardan üzən günü Əzim haray çiməyən, hay çiməm, haray çiməm Tellərin savaşanda olaydım haray, ay çiməm Əzim gecədən gedər, əzim gecədən gedər Kərvanə gecədən gedər Gecə keçər, yox həmdəmi Zəhləm o gecədən gedər Gedər Evlərinin önü yonca
yonca kalkmış dam boyunca. Ifanı ürəkdən alqışlamaq istəyirəm. Şəmsəddin bəy də qoşuldu bu alqışlara. Şəmsəddin bəy, siz də dinlədiniz Rəvanı və ötən əsrin 60-cı illərindəki Sinan Səid. Siz Sinan Səidlə görüşmüşdünüz? Sinan Səidlə mən 91-də Bağdatda görüşdüm. O dönem Azərbaycandan bir nümayəndə gəlmişdi, heyət gəlmişdi. İçlərində Nəbi Xəzri vardı, Qasım Qasımzadə vardı, Kamil Vəli Nəriman vardı. Bəli. Sinan Səid də Bağdatdaydı o dönem. Abdüllətif Bəndəroğlu, Ali Maruf oğlu ilə güzel bir tədbir vardı. Orada görüşdüm kendisiyle. Ancaq Sinan Səidin mən 2021-ci yılında hayatını yazdım. Aha. Vəfatının 30-cu yılında. Güzel bir kitab çıxdı. Sinan Səid Azərbaycana necə gəldi, nə yaptı, nə oxudu və bu maliləri Nərminə Məmmədova ilə necə oxudular. Aslında bu məni 1960'da Abdülvahid Cüzəçinin Taş Piləkdə oxudu manilərdən birisidir. Sinan Səid Azərbaycana gəldiğində bunu oxuyubdu burada, amma öz usulu ilə oxuyubdu. Şimdi Rəvan qardaşımız, biz 2 gündür, 3 gündür burada konferansda Kərkük makamlarının, manilərin nə şəkildə qəzəldən, xoriyyatdan oxunur. Ondan biraz iqtibas etdi, tam Abdülvahid usulu oxudu özünə. Mən gördüm ilk dəfadır Rəvan qardaşım, Qəzəldən sonra bayatı oxur içində. Nə gözəl. Aslında bunu daha zənginləşdirə bilirsən. Birinci kopleyini oxuduğu zaman evlərin önüyüncə, ikinci kopleyə girmədən öncə bir bayatı, bir xoriyyat daha oxuya bilirsən içində. Çünki bu sənatçılarımızın içində yəni güzel bir adətdir, ənənədir. Bəstənin içində bəstəni ikiyə bölərlər malini. Arasında bir təqsim girərlər, bir xoriyyat usulu oxurlar özünü. Başqa bir sənatçı varsa, o xoriyyat usulunda bir xoriyyat daha oxur, bir bayatı daha oxur. Ondan sonra malinin üçüncü bölməsində
Mani'nin üçüncü kopyasını okurlar ve Mani o şekilde sona alır, kapalılar özel musikaya teslim ederler. Yani o makamın sonu bu şekilde biter. 1980-ci illərdə, səhv etmirəmsə, Hacı Baba Hüseynov İraqa gedir. 89. 1989-cu ildə. 1989-da Bağdada gəldilər. Biz də getdik, şəkil çəkdik. Onda bizim Kərkikli müğənnimiz Məhəmməd Rauf Tərzi. Yəni Məhəmməd Rauf Tərzi Kərkik Qarabağını oxudu. Sizin sənatçı da Hüseyn Baba, Hacı Müəllim Baba. Qarşılıqlı oxudular Qarabağını. Güzel bir gecə oldu. Yəni onda Abdülətif Bəndəroğlu, Allah rəhmət eyləsin. Amin. Bizim kültür müdürüydü Bağdatda. O heyət gəldiyi zaman onunla birlikdə heyətin içində Azərbaycanın güzel bir bayan sənatçı vardı. Aybəniz Haşimova. Bəli. 17 yaşındaydı. Sahnaya çıxdı, oxudu. Hər kəs hayran qaldı özünə. Və mən də o vaxt yeni üniversitəni qurtarmışdım. Nişanlıydım. Dedim, evlənsəm, kızım olsa adını Aybəniz qoyaram. Və evləndim, kızım oldu, adını Aybəniz qoymuşam. 34 ildə Aybənizin adı bizim evimizdə yaşayır. Yəni, qızınızın adı Aybəniz oldu. Qızımın adı Aybənizdir, İraqda tək isim. İraqda bir Aybəniz var, o da sizin qızınızdır. Amma daha sonra bizdən icazət alaraq 2-3 isim daha oldu. Oldu, çox gözəl. Mən əslində çox sevinirəm ki, doğrudan da Azərbaycan sənətkarlarına bu qədər diqqət, bu qədər sevgi var dünyanın istənilən bir yerində. Bununla bağlı o qədər hekayələr danışmaq olar, o qədər maraqlı faktlar var. Şəmsəddin bəy, Hacı Baba Hüseynov, səhv etmirəmsə, bir səba muğamı da oxuyub. Və onu, deyəsən, İraqdan, Bağdatdan gətirmişdi onu. Məqamlar arasında ən duyğusal məqamlardan biridir. Çünki Qur'an-ı Kerim indiqi zaman səba məqamında inmişdir. Öyle bir hazin makam insanları etkilesin. Ve gerçekten de bizim Irak-Türkmen makamları arasında, daha doğrusu makamlar arasında en sevilen makamlardan birisidir. Ve evet. İnşallah Revan kardeşim... Bəli, mən hiss edirəm ki, Revan onu oxuya bilər. Biz Revanın çiğinlerine bu məsuliyyəti qoya bilərik. Buyurun, Səba eşidək sizden. Səndə olan cazibələyə Kimdə vardır gözəlim Səndə olan cazibələyə Sənə dünya dəmə gər Aşıq olan da qəm eylə Qəmzən yerişün, şux baxşın aləmdir Naz qəmzən yerişün, şux baxşın aləmdir Bir də gər zülfünüzə töksən, o da bir aləm eylər Bəsdə öldürməyəcəksən gözəlim dünyanı Bəsdə öldürməyəcəksən gözəlim dünyanı Hər üzü gövçək olan da bu qədən çəmxəm eylə Thank you.
seni gördükdə gülüm. İncimə göz yaşım axsan seni gördükdə gülüm. Gül açıldıqda bahar fəsli bulut şəbnəm eylər. Vahidəm, ayəm, alayəm, annəm, ayəm. Vahidəm, ömrümün mən eşq ilə sərf eyləmişəm. Eşq ya öldürər axıya, məni ya Adəm eylər. Əzizim sən barama, qarantelin darama. Əzizim sən barama, qarantelin darama. Sənə mən qurban olam, yara vurma yarama. Ədalı yar, riskilli yar, onu burax bana gəl, olur mu yar? İki sevdan çəkənlər cəzası var. Ay aman, iki sevdan çəkənlər. Əvvəldə Səba muğamı qeyd elədiniz, həzinliyi ilə seçildi. Vüsal bəy, çox xahiş edirəm, sözsüz o Səba muğamını biraz ifa eləyərdiniz. Səba muğamı mən bildiyimə görə bizdə tədrisdə ümumiyyətlə yoxdur və hətta Səba muğamı haqqında bilgilər də elə də çox deyil. Amma bugün Şəmsəddin bəy, mən sizə dərin təşəkkürümü bildirirəm ki, siz Hacı Baba Hüseynovla bağlı xatirələri bölüşdünüz. Kərkükdə Səba muğamı necə ifa olunur, bu haqda danışdınız. Danışılası o qədər insanlar var ki, onlardan biri də Ata Tərzibaşıdır. Ata Tərzibaşı kimdir? Ata Tərzibaşı 1924-də 14 Qasım 11-ci ayında Çərkişdə doğan böyük bir alimdir. Kendisi aslan hüquqçudur, araşdırmacıdır, folklor şinasıdır. Ata Tərzibaşı ilk Arzu Qəmbəri yazıbdır. Bir 70 yaşında bir
ninəmizin ağzından yazıb özü. Arzu Qəmbər dastanı. Arzu Qəmbər dastanı. Və ondan sonra Qəzənfər Paşayev ustadımız Azərbaycanda çap edib özün, İranda çap olubdur, Orta Asiyada çap olubdur. Ata Tərzibaş o insandır ki, kərkük xoriyyatlarını toplayıb, kərkük bayatılarını. Böyük bir kitab yazıb və kərkük şairlərini 13 ciltliq əski türcədə, 4 cilt yeni türcədə 17 kitab kərkük şairlərini və toplam 66 kitabı çap olubdur 19 qonula. Mən Ata Tərzibaşının həyatını, əsərlərini, haqqında yazılan məqalələr və məqalələrini hepsini 3 ciltliq kitab yaptım. O kitabdan bir özet çıxartdıq, Azərbaycan türkçəsini aktardıq. Onda Orxan, bu Azərbaycan dilindədir. Bu Azərbaycan dilindədir. Mən bildiyimə görə Ata Tərzibaşının Azərbaycan şairləri ilə də ədəbi əlaqələri olub, düzdür? Ədəbi məktubları vardı. Bəli, məktubları qalıb. Kimlərdən olub o məktublar? Rəsul Rızaydan olubdu, Qəzənfər Paşayevdən olubdu, çox var. Ancaq Ata Tərzibaşı bir Füzuli şinasdır. Bu kitabı ölmədən əvvəl çap oldu və Füzuli kitabı Ata Tərzibaşının ürəyi başındaykən can verdi. Kərküklə bağlı, yəni kərkük mahnılarını, kərkük makamlarını, folklorunu, bəli, ədəbiyyatını toplayan bir insandır Ata Tərzibaşı. Amma mənə elə gəlir ki, bu muğamları, bu ifaları yaşadanlar olmasaydı, ifa eləyənlər olmasaydı, Ata Tərzibaşı da onları toplaya bilməzdi. Onlardan biri də Əbdülvahid Küzətçi. Bəli, sizin əminiz. Əbdülvahid Küzətçi oğlu nəinki kərkükdə, mən deyərdim Azərbaycanda da, bütün türk dünyasında çox məşhur ifaçılardan biridir. Azərbaycanda... Və sizin əminizdir. Rəsul Rızanın şiirini bəstəlib, Leylə Balam Al elə, bəstə yapıb ona. Samad Urğunun Məral Çıxdı Dağ Başına. Bir gül gəl, səhər vaxtı gülə gülə. Səhər vaxtı gülə gülə. Sağ əli ilə, sol döşü ilə bir taxtı gülə gülə. Bu maniləri bəstəliyən, oxuyan Əbdülvahid Küzətçidir. Və daha bir çox mani var. Azərbaycan maniləri Kərkükdə oxuyubdur. Kərkük maniləri də Azərbaycanda oxunur. Yəni Sinan Səid üç məni Nərminə Məmmədova ilə oxumuş. Evlərinin önü yonca hər gün axşam oğlu dallam. Altın üzük, yeşil qaş. Yəni bu kərkük maniləri son 30 ildə yaxın, son 30 ildə ciddi bir şəkildə həm türk dünyasına yayıldı, həm də Azərbaycana. Bəli. Bunun da arxasında Ata Tərzibaşı ilə Əbdülvahid Küzətçi və Sinan Səidin də rolu çox böyükdür. Ha, bunları da təbliğat edən, Allah uzun ömür versin, Profesor Qəzənfər Paşayevdir. Mən sizin hər birinizə dərin təşəkkürümü bildirirəm. Bir daha sizə də dərin təşəkkürümü bildirirəm. Musiqiçilərimizin hər birinə rəvan sizə. Və növbəti verişlərdə görüşmək ümidi və arzusuyla tamaşaçılarımızla sağollaşırıq. Sağ olun, salamat qalın.
musiqi şeytan işidir. Kimdir o kez ki demiş musiqi şeytan işidir. Hansına kesti o kez boy desin her cahı bilir. Ay musiqi söftü çekip ruhu getirmiş bedenə. Musiqi söftü çekip ruhu getirmiş bedenə. Deyilib hacıya bu söz bunu billahi bilir. Anam ozan olubdu. Anam ozan olubdu, dərdə düzən olubdu. Haqdan bağlanan dilim, şeir yazan olubdu. Aman, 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 ey, əzim gələn dərdi. Əzim gələn dərdi, hər ay gün gələn dərdi. Canla əziz saxlaram, canla əziz saxlaram, cananla gələn dərdi, ay əmayan, əman əmayan, əmayan, ah acan, əman əman, əman ay dərbin, dadın. Mənim ipək yaylığım var, görməyə gəlin, gözəl, görməyə gəlin. Mənim ipək yaylığım var, görməyə gəlin, gözəl, görməyə gəlin. Gözəllərə mən sataram, almağa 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 gəlin. Gözəl almağa gəlin. Mənim əlvan güllərim var, görməyə gəlin. Gözəl görməyə gəlin. Aşıqlərə mən sataram, almağa gəlin. Aşıqlərə mən sataram, almağa gəlin. Aşıqlərə mən sataram, almağa gəlin. Gözəl almağa gəlin, almağa gəlin. Gözəl almağa gəlin.